Ramazan ayının son gecəsi mübarək bir gecədir və bu gecə üçün bir neçə əməl nəql edilib. 1. Ənənəvi qüsul almaq. 2. İmam Hüseyn əleyhissalamı ziyarət etmək. Sadəcə bir sözlə Əssəlamu aleykə ya Əba Abdillahil Hüseyn də deyə bilərsiniz. 3. Ənam, Kəhf və Yasin surələrini oxumaq. 4. 100 dəfə demək Əstəğfirullahə və ətubu iləyh. Allahdan bağışlanma diləyir və ona tövbə edirəm. 5. Şeyx Quleyninin İmam Sadiq əleyhissalamdan nəql etdiyi bu duanı oxumaq ki, skrini paylaşıram tərcüməsi ilə bərabər. 6. Ya Mudabbiral Umur duasını oxumaq. Bu duanı əlləri göyə qaldıraraq oxuyurlar. Yəni bu kəza və kəza yerinə istədiyiniz duanızı, hacətinizi deyirsiniz. Ardınca deyirsiniz Əlleylətə, Əlleylətə, Əs-səətə, Əs-səəh. Yəni bu gecə, bu saat, bu saat. 7. Ramazan ayı ilə vidalaşmaq. Bu duaların ən gözəli səhifə-i Kamilə-i Əs-Səccadiyədə deyib 45-ci duadır. Ümumiyyətlə bu Səhifə-i Səccadiyə kitabını da çalışın, alın. Burada çox mötəbər dualar var. Sonra bir dua da var ki, Seyyid ibn Tabus İmam Sadiq əleyhissalamdan rəvayət edib ki, hər kəs Ramazan ayının son gecəsində ay ilə vidalaşaraq bu duanı oxusa, Allah Taala onu sübh açılmazdan əvvəl bağışlayar və ona tövbə və inabə, yəni Allaha yönəlmək tövfiqi bəxş edər. Dua həmin budur. 8-10 rəkət namaz qılmaq, yəni hər 2 rəkəti bir salamla. Allahın Rəsulü sallavatullahdan rəvayət edilib ki, hər kəs Ramazan ayının son gecəsində 10 rəkət namaz qılsa, yəni 5 ədəd 2 rəkətdir və hər rəkətdə bir dəfə Həmd surəsini və 10 dəfə Qul huvallahu əhəd surəsini oxusa, rüku və səcdədə 10 dəfə Subhanallahi vəlhamdülillahi və la ilahə illallahu vallahu əkbar desə və hər 2 rəkətdən sonra təşəhhüd oxuyub salam versə, nəhayət 10 rəkət tamam olduqdan sonra 1000 dəfə əstəğfirullah desə və həmin bu istiğfardan sonra səcdəyə qapanıb ya hayyu ya qayyum ya Celali vel ikram ya Rahmaned dunya vel ahireh ve rahimehuma ya erhamer rahimin ya ilahel evvelin vel ahirin ighfir lana zunubana ve taqabbal minna salavatina ve siyamina ve qiyamina desə, hər kim belə etsə, məni peyğəmbərliyə göndərənə and olsun ki, Cəbrail mənə İsrafildən, İsrafil isə öz Rəbbindən xəbər verdi ki, hələ bu şəxs başını səcdədən qaldırmamış, Allah onu bağışlayar, Ramazan ayını ondan qəbul edər və günahlarından keçər. Səcdədə yadımda qalmır, səsinizi yaza bilərsiniz yavaş-yavaş diktafona. Ondan sonra səcdəyə qoyub ona da qulaq asıb yavaş-yavaş da deyə bilərsiniz. Hər şey çarə var. Bir məsələ də var. İnsanlar var ki, Ramazan ayı boyunca bütöv bir Quran oxuyurlar müəyyən niyyətlərinə. Münasibdir ki, Quranı xətm etdikdən sonra Səhifə-i Səccadiyənin 42-ci duasını oxusunlar. Həmçinin Əmir əl-Möminin Əli əleyhissalamdan nəql edilib ki, bu qısa duanı oxuya bilərlər. Oxunuşu bu cürdür. Skrinini qoyuram. Həmçinin o Həzrətin Rəsulullah sallallahu aleyhi və səlləmdən nəql etdiyi digər duanı da oxuya bilər ki, onu da qoyuram bura. Və belə, qaldı Fitr bayramının, yəni Şəvval ayının 1-ci gününün əməlləri, bayram namazı bu barədə əlavə paylaşımlar etməyə çalışarım, mənim əzizlərim.